Bak böyle bir kesler bu böyle adam diye lan diyesiz ki eşi yalanda neydi bu uşaktı ne kadar tutsam böyle bu elinden çıkar kaçar dəcəli eləyər sen görürsen bu uşak bu vəziyyətdədir bak bunu niye kəsirsiniz bunu Allah götürməz axı. Kanalımıza müraciət edən Bərdə rayon Divanlı kənd sakini Kamil Əsədov bildirir ki, onun nəvəsi Aysun serebral iflic xəstəliyindən əziyyət çəkir. Əlavə edir ki, nəvəsinin durumuna görə aldığı təqaüd bir müddətdir kəsilib. Bərpa olunması üçün dəfələrlə müraciət etmələrinə baxmayaraq, xəstəxanada onlardan rüşvət istənilib. Çarəsiz vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək, nəvəsinin təqaüdünün yenidən bərpa olunmasını xahiş edir. İyun ayının 7-sindən sənədlər verilməli idi. Aha, getdim, mənə dedilər ki, sistem işləmir, sistemdə problem var. Ne işləmir ki, sistem işləmir, qəşəng işləyir. Dedi, sistem işləmir, orada zülfiyə xarırlar. Sistem işləmir, gün, gün, sabah, sabah. Sonra da Ceyhun'a zəyif vurdum. Ceyhun kimdir? Ceyhun da xəstəxanada işləyir. Aha, bu salon o qarakasalardan biridir. Qarakasalardan biridir, bəli. Sən büyünlə getmişəm, 3 dəfə sistemə vurulur, 3 dəfə imtina gəlir. Birində imtina gəlib ki, fin nömrəsi düzgün vurulmuyor. 12-19-23 nömrəsindən soruşdum. Hə, biz mükəmdən, şəh. 19-23 nömrəsindən qaynaqətdən soruşdum, dedi ki, 3 dəfə imtina gəlib. İmtina dedim, niyə, səbəb nədir? Fin nömrənin düzgün vurulmaması, xəstənin xəstəliyi düzgün vurulmaması ikinci imtinada, ikisi avqustda gəlib. Üçü də ikisi avqustda gəlib. Üçüncü də ki, yəni formanın düzgün doldurulmaması ilə bağlı. Mən yaxınlaşdım, zəng elədim Ceyhuna, ikinci problem budur. Getdim Nahid həkimin yanına. Nahid həkim dedi ki, mən heç kimi qəbul edəmirəm. Patrik qan baş həkim. Patrik qan baş həkim. Dedi ki, yəni cibim boş imiş ona görə. Hə, boş imiş də, cibim boş imiş. Çox şuma ki, Bərdədə ana xeyri var. Yəni Vüsal həkim başda olmaqla, o Nahid həkimlə başda olmaqla ana xeyri var Bərdədə. Mən qəbul eləmirəm, mən xəstəni qəbul eləyirəm, xəstələr var, get sonra gəl, get bugün gəl, sabah gəl, mən qəbul eləmirəm. Vüsal həkimə zəng vurdum. Vüsal həkim də dedi ki, mənim səlahiyyətimdə deyil. Dedim, axı, rayonun baş həkimisiniz, nədə sizin səlahiyyətinizdə deyil? Nədə siz vırdırırsınız sistemə, təbiqən burada nümayəndəsizsiniz, siz eləməlisiniz. Bəs yaxşı. Mənim səlahiyyətimdə deyil, mən oradan gəldim Bərdə prokurorluğuna. 161-i yığdım, 161 qaynaq xətt qeydiyyatı aldı, gəldim Bərdə, dedik, yaxınlaş Bərdə prokurorluğuna. Bərdə prokurorluğuna gəldim, prokuror məzuniyyətli olduğu üçün məni qəbul elədi mavini. Mavini də zəhv vurdu, nə dedi, nə demədi, bilmirəm, sana daha hiç problem oldu, onun sonra... Şimdi nəticəsi olmadı. Nəticəsi olmadı. Qaynar xətti, prokurorun qaynar xəttini, sahiblə də yazdım, bəlumat verir. Göndərmişsən. Axır məqamı sizə mən vaziyyət elədim. Bax, bu gördüyünüz, bir daha, bax, bu gördüyünüz uşaq 11 yaşlı İsmailzadə Aysu. Müslümzadə, üzr istəyir, Müslümzadə Aysu'dur. Atası dəm qazından, belə deyək də, mayədən boğularaq ölüb dünyasını dəyişib, Allah rəhmət eləsin. Mən Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə müraciət edirəm, cənab Sahil Babayevə. Çox hörmətli, dəyərli Sahil Babayev. Bu həkimlər çox özünüzdə yaşamışsınız ki, pulsuz insanlara baxmırlar. İnsanların problemlərinə biganə yanaşırlar. Nə olar, heç olmasa sizin tibbi sosial ekspresiya komissiyası, bunun nəyinə kağız lazımdır, bu adamın nəyinə sənət lazımdır, sənət bu adamın elə faktikin özüdür. Belə bir vəziyyətdə olan uşağı, necə ola bilər ki, bax bu uşaq ömür boyu, görsünüz onun əyaqları 5-6 cm-dir, əlləri nə vəziyyətdədir. Belə bir uşağı, nə ehtiyacı var ki, siz bunu 3 ildən bir komissiyaya çağırdırasınız, gətizdirəsiniz, yoxlatırasınız. Bu süründürməçilik deyil nədir? Bu valideynə əziyyət vermək deyil nədir? Özünüz bilirsiniz, bunun 280 manatına sosial müavinət verilir. O 280 manat heç bunun müavinəsi eləməz. Eləmir. Bəs Allah bunu götürərmi? Mən indi müraciət edəcəm, deyəsiniz, götür, gətir bunu Bakıya. Belə bir xəstəni Bakıya nəyə gətirir? Bax, belə bir xəstəni, bu böyük adam deyilər, deyəsiniz ki, əşi, yalanda neydi, bu uşaqdır, nə qədər tutsam belə. Bu əlindən çıxar, qaçar, dəcəli eləyər. Sən görürsən, bu uşaq bu vəziyyətdədir. Bax, bunu niyə kəsirsiniz? Bunu Allah götürməz axı. Bərdənin baş həkiminin başı ancaq özünə, o bir dənə Həsən var, orada bir Ceyhun var, yığıb onlarla birlikdə rayonu dağıdır. Səhiyyə məhv olub, hə? Nahid həkim. Nahid, nahid, üzr istəyir. Hə, 4 nəfərdir onlar, 4 bıçaqdırlar. Hə, qardaş, siz nəyisiniz? Niyə kömək eləmirsiniz? Əgər şəffaf işləyirsinizsə, əgər ədalətli işləyirsinizsə, niyə bunu babasını siz, atasız
kaçtı uşağı siz kapılarda sağlayınız ki mənim vaxtım yoxdur qəbul eləməyə. Özü de ikinci grupta, bir oğlu da hem de dünyasını değiştirdi bu atlatanı. Öldürülürdü. Kardeşim şehit olur. Bəs Allah bunu götürür mü? Bir vicdan diye bir şey yoktu sizde.